Bəli, əziz dostlar, elə biz də studiyamızda mövzunu davam etdiririk. Qonağımızla birlikdə Ramazan ayında sağlam və təhlükəsiz qidalanmadan danışacağıq. Qonağımız isə Azərbaycan Qida Təhlükəsi İnstitutunun mütəxəssisi Cəmilə Hacızadədir. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sağ olun, Cəmilə xanım. Cəmilə xanım, Ramazanda qidalanmaq çox vacib mövzulardan biridir. Çünki düz bir ay var. Bir ay ərzində elə qidalanmalıdır ki, oruç tutanlar həm onların immun sistemi zəifləməsin, həm müxtəlif xəstəliklərin inkişafına zəmin yaranmasın, gün boyu enerjili ola bilsin. Bunun üçün necə qidalanmalıdır? Həm də ki, ən əsası alışdığımız rejimdən kənara çıxırıq. Yəni, təbii ki, sən orqanizm necə qarşılayır bunu? Saatlarla ac qalırsan. Bax, bu proporsiyanı necə bölməliyik? Bir daha xoş gəldik. Ramazanda bilirik ki, oruç tutan şəxslər adi ilin digər aylarından fərqli olaraq qidalanma, orqanizmlərin öyrəşdiyi qidalanma vərdişlərindən fərqli olaraq, yəni bu nahar saatları və nahar sayları dəyişdiyindən qidalanmanı elə cür tənzim eləmək lazımdır ki, həm immunitet sistemi tonusdan düşməsin, həm də ki, gün ərzində orqanizmin lazım olduğu, ehtiyac duyduğu enerji tam şəkildə orqanizm onu əldə eləmiş olsun. Bu, təbii ki, bilavasitə asılıdır imsakda və iftarda qəbul olunan qidalardan. Ona görə, nəyə görə bu qidalardan asılıdır? Çünki adi vaxtda, məsələn, 3 əsas nahar və bir neçə ara nahar şəklində qidalanırıqsa, bu artıq Ramazan ayında təbii ki, limitlənir və imsak və iftar olmaqla 2 hissəyə bölünmüş olur. Və bağırsaqlarda fəaliyyətin pozulmaması üçün, eləcə də metabolizmin sürətində köklü dəyişikliklərin yaşanmaması üçün imsakda və iftarda qəbul olunan qidalar bilavasitə həmçinin bizim gün ərzində orqanizmin özünün gücdən düşməməsi üçün və baş gicəllənməsi, yuxusuzluq, əsəbilik və s. digər negativ halların yaranmaması üçün əsas olan nüanslardandır. Və təbii ki, imsakda və iftarda hansı qidalar istifadə olunmalıdır bu nöqtəyə gəldikdə, tərkibində sağlam protein, karbohidrat və eləcə də yağlar olan qidalara üstünlük verilməlidir. Bu qidalar hansı qidalardır? Bu qidalar orqanizmi həmçinin tox tutan qidalardır. Tox tutma məsələsi gəldikdə biz toxunmalıyıq həmçinin qlikemik indeksə. Qlikemik indeks daha çox tərkibində karbohidrat olan qidaların orqanizmdə qan şəkərini hansı miqdarda necə qaldırmağını ölçən bir indeksdir və bu indeksdə 0-dan 100-ə qədər dəyişir. 50-yə qədər olanlar aşağı qlikemik indeks, 55-70 arası olanlar orta, 70 yuxarı isə, 70-dən 100-ə qədər olanlar isə artıq yuxarı indeksli qidalar qrupuna aiddir və təbii ki, aşağı qlikemik indeksə malik olan qidalar orqanizmi tox tutma qabiliyyətinə malik olan qidalardır. Bunlar hansılardır? Məsələn, əksər meyvələr, xüsusən yaşıl tərəvəzlər bura bu qrupa aiddir. Orta qlikemik indeksləri isə banan, üzüm, xurma və s. digərlər. Aşağı yüksək qlikemik indeksi isə artıq bura aiddir kartof, düyü, ağ un məmulatları və s. Birinci kateqoriya dediniz meyvə tərəvəzlər daha çox insanı tox saxlayır. Bəli, bəli. Yəni, imsakda buna üstünlük verilməsinin tərəfdarısınız? Bəli, imsakda daha çox istifadə olunması məsləhət görünənlər, aşağı qlikemik indeksdə olanlar, həmçinin bu iftara da aiddir. Lakin imsakda nəyə görə daha çox üstünlük verilməlidir? Çünki gün ərzində ac qaldıqda qan şəkəri düşdüyündən və gün ərzində lazım olan enerjini təmin olunmaq üçün, yetərli və balanslı qidalanmaq lazımdır. Və yetərli balanslı qidalanma dedikdə isə, yəni bu dediyimiz sağlam karbohidrat, proteinli, lifli qidalar, yəni qidalanmanın porsiyanın 50%-ni protein, daha doğrusu lifli və 1/4 hissəsini karbohidrat, yəni daha çox yenə də lifli qidalar üstünlük verilməlidir və digər hissəsini isə yağlar təşkil etməlidir. Yağlar dedikdə isə yenə də tox tutma qabiliyyəti malik olan yağlar, təbii ki, bura aiddir kərə yağı, bitki yağları, məsələn, xüsusən də zeytun yağı. Çünki bu yağ maddələri həmçinin bağırsaqda da fəaliyyətin daha yaxşı, bağırsağın funksiyasının daha yaxşı icrasında yaxından iştirak eləmiş olur. Bax, elə meyvə dedik, istəyirəm xurmanın əhəmiyyətindən danışaq. Yəni, deyirdilər ki, zamanında bir xurmayla belə, yəni oruç tutan insanlar var idi. Ən azından iftarını açanlar. Bəli.
Yani kurmada sadalarınız olan elementler ne derecede çox üstünlüğü təşkil edir? Yoxsa bu sadəcə belə adətdən gələn bir söhbət? Yox, təbii ki bunun bir səbəbi var. Xurma birinci dərəcədə doyurucu xüsusiyyətə malikdir. Onun tərkibində yəni yenə də lif, protein, eləcə də yağ maddələrindən əlavə 16 müxtəlif adda mineral maddələr mövcuddur. Bundan əlavə hətta A, C, B1, B2 vitaminləri ilə zəngindir, florla zəngindir xurma. Nəyə görə iftarda üstünlük verilir xurmaya? Ona görə ki, iftarda xurma ilə açan zaman həm iftarda həddindən artıq yeməyin qarşısını alır, həm də şəkər, məsələn, şəkər yemək istəyinin də qarşısını alır və qan şəkərinin, axı gün ərzində biz qidalanmırıq, ac qalırıq və bunun nəticəsində qan şəkəri düşür və bunu toparlamaq üçün xurma əvəz edilməz vasitələrindən biridir. Ümumiyyətlə, xurmanın sağlamlıqda, məsələn, ümumiyyətlə, qanda şəkərin balanslaşdırılmasında çox böyük rolu var. Eyni zamanda tox tutma, qabiliyyətinə malikdir və həmçinin, bayaq qeyd elədiyim kimi, flor maddəsi ilə zəngindir, dişlərin çürüməsinin qarşısını alır, selenium tərkiblidir, xərçəngin əmələ gəlməsinin qarşısını alır. Bu ümumi faydalardır xurmanın. Ümumilikdə oruçluq vaxtı, Ramazan ayı vaxtı oruç tutanlar ən çox hansı səhvləri yol verirlər? Bax, bunlar istəyirlər. Yəni, nələr diqqət yetirməlidir xüsusən oruç tutanlar? Oruçluq vaxtı istifadə olunan əsas səhvlərdən biri imsakdan imtina edilməsidir. İmsakdan imtina edilməyi, aclığı, məsələn, gündə 16 saatdırsa, artıq bu çıxır 20 saata və qan şəkərində aşağı sürətli düşmə baş verir və eləcə də gün ərzində metabolizmin sürətini də köklü dəyişikliklər baş vermiş olur. Və imsakdan imtina olunması iftar zamanı daha çox yeməyə səbəb olur və bu isə orqanizmdə orqanların, xüsusən qara ciyərin və eləcə də mədaltı vəzinin yağlanmasına gətirib çıxarır. Bu isə orucluqdan sonra normal digər vərdiş elədiyimiz həyata qayıtdıqda artıq çəkinin yaranmasına artıq zəmin yaratmış olur. Səhvlərdən biri əsas suyun az içilməyidir. Suyun az içilməyi ona görə yanlışdır ki, su həmçinin orqanizmdə biz lazım olan lifli qidalarda qəbul eləmiş olsaq belə, onların bağırsaqlarından yaxşı mənimsənilməsində bilavasitə rol oynayır və buna görə də su mütləq şəkildə içilməlidir və bu da fərdi xarakter daşıyır. 1.5-2.5 litr arasında dəyişir, yəni 8-12 təxminən stəkan arasında. Əslində, zaman düzgün tənzimlənməlidir ki, hər birinə vaxt çatdırsınlar. Havaya da baxır da, yayın cırhacırındasın sonunda əlbəttə, daha çox su içməlidir. Sənin də aprel ayıdır. İstənilən halda bədənin su ehtiyacını ödəmək lazım. Məsləhət görülür ki, məsələn, imsakda 1 litrə yaxın su içilsin və qalanında isə iftardır. İftar zamanı su ilə açıldıqdan 15-20 dəqiqə sonra, təbii ki, sonra açırıq və 15-20 dəqiqə sonra ana yeməyə keçirilir. Ana yeməkdən 1 saat sonra artıq başlanıla bilər, məsələn, ya gün ərzində meyvə ehtiyacımızı meyvədən alınan mikroelementlərlə, meyvə yeməklə əldə eləmək. Yəni, bu daha çox, 1-2 porsiya daha çox olmaz və eləcə də fasilələrlə suyun içilmək. Bizlə düzgün zaman aralığında yemək lazımdır ki, çox yemək lazımdır ki, artıq kilolardan sonra əzək çəkməsində. Onları biz növbəti efirimizdə saxlayaq digər mövzuları, çünki vaxtımız qısalıb artıq. Sizə təşəkkürümüzü bildirik, çox sağ olun qonaq gəldiyiniz üçün və bu mövzuya ayrılıq gətirdiyiniz üçün bir çox sağ olun. Və əziz dostlar, bizimlə qalın, Təli Səhər az sonra davam edəcək.